Elimize, obamıza minnettarım bir daha. Bu güzel, en azından medeniyetten de elin medeniyeti ondan ibarettir. Bu güzel medeniyet evini biz gençler için, elimiz için, obamız için destekleyip grup yarattığımıza göre sizlere minnettarım. Elimize, obamıza bir daha var olsun. Eləcə de dünyasını değişen şairlerimize ve aynı zamanda bugünkü günü anın gününe toplaştığımız İsmail Güllərə bir daha Allah rəhmət eylesin. Amin. Mən öz nəzərimdə şəxsən Şahin Əvidən sonra bəlkə indi Şahin Əviyi görmədim. Ancaq İsmail Gülləri yaxşı xatırlayıram, gördüm. Yəni onun şeirləri mənim üçün ürəyindən silinməzdi, saza, sözə yatımlı, el şairi. Həmin İsmail Güllərə bir daha Allah rəhmət eylesin. Amin. Bir gün olar köçüp gider dünyadan, sözlerim söylenir dillerde kalar. Sefalı yurtlarda bine yerlerim, gedikler başında izlerim kalar. Baharda binemiz kürenin yalı, böyelek sancardı, qovardı malı. İlişib kollara yanamın şalı, qalıbdı xatirəm məndə yadağlar. Oğlağım olubdu dağlar, dərələr, çiçəkli yamaçlar, şən mənzərələr. İsmail Güllərəm ayrılsam əgər, zəifdən işıqdan gözlərim qalar. Gəzəndən bəri gəzmişəm doyunca səndə yadağlar. O daşlı gəzzəhdən qızıl qayadan baxmışam doyunca kəndə adağlar. Baharda binəmiz kürənin yalı, böyələk sancardı, qovardı malı. İlişib kollara yanamın şalı, qalıbdı xatirəm məndə.
tək çalmışam. İsmail Güllərəm, məftun olmuşam. Onu bilirsənmi? Sən də Bugün Şair Nəbi Ocağında hamımızı xoş gördük. Bugün bizim silsilə verilişlərimizdə elimizin unudulmaz, əvəzsiz şairi İsmail Güllər haqqında gözəl bir verilişimiz olacaq. 1914-cü ildə Hüseyin kişinin ailəsində gözəl bir körpə dünyaya gəlir. Adını İsmail qoyurlar. Zaman keçdikcə, böyüdükcə gənc yaşlarından çobanlıq eyləməyinə baxmayaraq fikri istedadı ilə gələcəyi işıqlı, nurlu olan İsmail Güllər Faxralı kəndində, gecə məktəbində kursa yazılıb. Bir il oxuduqdan sonra bunu 5-ci sinifə keçiriblər. Təhsilini davam edib və sonralar indiki Bolnisi şəhərində xalçaçılıq məktəbində təhsilini davam edilətdirib. Sonra Türk liseyində 2 illik təhsil aldıqdan sonra Faxralı kəndində Şahbuzulu məktəbində müəllim işləmişdi. 41-45-ci ilin qanlı qadalı müharibəsindən qayıtdıqdan sonra Pushkin adına, Tbilisidə Pushkin adına institutda 2 illik kurs keçərək yenə doğma elinə, obasına qayıtmış, bütün ömrünü gənc nəslin təhsilinə, gələcəyinə, gələcək işıqlı, nurlu gününə həsr etmişdir. İsmail Güllər haqqında bircə dənə Faxralının torpağıdır bu yerlər 210 bənd olan bu şeir İsmail Güllərin əsl möhür vurduğu və Faxralı kəndini 1000 ildə, milyon ildə bundan sonra yaşadacağı bir xəritəsidir. İsmail Güllər elin gözəl şairi, gözəl müəllimi, gözəl insanı, gözəl atası, gözəl evlatların atası kimi Faxralı kəndinin, elimizin, obamızın daim qəlbində yaşayacaq. 2002-ci ildə həyatla vidalaşan Güllər İsmail, indən belə də 2 milyon illər Faxralı kəndinin hər bir gələcək nəslin qəlbində yaşayacaq, yaradacaq, heç vaxt unudulmayacaq. Allah Taala İsmail Güllərə qəni-qəni rəhmət eyləsin. Elimizin, obamızın adını bu gündə fəxrlə, anım günündə də çəkdiyimiz və elinə, obasına öz həyatını fəda edən bir şairi bu el unutmayıb, unutmayacaq. Gələcək nəslə də bizim borcumuzdur onun haqqında gözəl xatirələrini bölüşmək. Bir də Allah Güllər İsmail'a rəhmət eyləsin. Elimiz, obamız onu heç vaxt unutmasın. Buyurun. Sahib çalanda mən həddindən artıq duyğulandım oxuyanda. Hörmətli tamaşaçılar, əziz şagirdlər. Əvvəla birinci, bura təşrif buyurub gəldiyinizə görə bu saz söz məclisini qiymətləndirib gəlibsiniz. İsmail Güllər ruhuna hörmət əlaməti olaraq gəlibsiniz. Hamınıza minnətdarlığımı bildirirəm. İsmail müəllim haqqında o qədər danışmaq olar ki, şair nəvi bir aşıq məktəbi qoydu getdi Borçalıda və onun çox davamçıları olubdu. O davamçılardan biri də öz gözəl şeirlərinlə, qoşmaları, gəraylıları, müxəmməsləri ilə diqqəti cəlb edən
İsmail müəllimdir. O mənim müəllimim olduğuna görə mən elə heç İsmail Güllər də demirəm, İsmail müəllim deyirəm. Sinifdə həmişə onun duzlu, məzəli söhbətlərini eşitmişik. O sözlərinə həmişə şeirlə başlayardı. Bizə o qədər gözəl müraciət eləyərdi ki, heç ömrü boyunca bizim yadımızdan çıxmaz. İsmail müəllim çox şaxəli, yaradıcılığa malik bir sənətkardır. Bəlkə də onun yazdıqlarını elə yerindəcə qələmə alınsaydı, o böyük bir külliyyatın sahibi olardı. Amma nə yazıq ki, heç kimin ağlına gəlmirdi ki, bir gün olacaq, bu şair də dünyadan köç eləyəcək və onun yazdıqlarını biz gələcək nəsillərə ötürəcəyik. Lahıcoğlu çox gözəl vurğuladı ki, İsmail müəllim, İsmail Güllər şeirlə, nəzmlə Faxralının toponomik xəritəsini yaratmışdır. Biz burada şairi həm bir şair, həm bir səyyah, həm bir coğrafyaçı kimi görürük. Çünki onu oxuduqca biz yurt yerlərimizi bir anayla heç bilmədiyimiz, görmədiyimiz yerlərə səyahət edirik. Və həmin toponomik xəritə gələcək nəsillərə ərmağan olub, Faxralının torpağıdır bu yerlər deyə özünün mühürünü vurmuşdur. İsmail müəllimin yaradıcılığını Allah rəhmət eləsin, şair Oruç Əlizadə deyir, canlı xəzinəsən, mətahın baha, barın çoxdur, heç olmadın iddaha, şükürün var olsun, şükür Allaha, apar o yerlərə, nə olar, bir də, deyə İsmail müəllimdən daha çox elə şeirlər gözləmişdi. İsmail müəllim geri gəldikcə onun gözəl bayatıları var, el bayatıları. Aşığam Aynaz gəlinə, telini saymaz gəlinə. Bilsin ki, kötək deyəcək, ərini saymaz, kötək deyəcək, ərini saymaz gəlinə. İsmail müəllim qürbətdə də çoxlu şeirlər yazmışdı. Vətən həsrətinlə, o uzun müddət qürbətdə yaşamışdı. Vətən həsrətinlə ürəyi alışıb yanmışdı. Aşığam çölə düşmüşəm, bülbüləm gülə düşmüşəm. Nə kimin var, nə kimsənən bir qərib elə düşmüşəm. Aşıq Qaraçay qızına qəriblikdə aşıq olub Sümeylə. Qaraçay qızı Fatma aşığı orada saxlamaq istəyirdi. Və İsmail Güllər başına bir məktub yazır. Başına yazdığı Leyli Mama yazdığı məktubda deyir ki, vəziyyət hal qəziyyət belədir. Amma Leyli Mama ona elə bir cavab yazır ki, İsmail müəllim Qaraçay qızını orada qoyub doğma vətəninə, yurduna, elinə, obasına qayıdır. İsmail Güllər sevgidən yazanda, ahıl yaşında da sanki cavanlaşır, gəncləşir. Nəsiyyətdən yazanda elə bir ahıl bir gənclərə nəsiyyət eləyən ahıl bir şəxsə rast gəlirik. Onun Zəlimxan Yaqubla, Meşəbəyi Şair Nəbinin oğlu rəhmətli Rəhim dayı ilə çoxlu değişməsi var. Və bu değişmələrdə onun necə mahir bir şair olduğunun bir daha şahidi olur. Şahidi oluruq. Müxəmməslər o qədər axıcıdır, o qədər gözəldir ki, İsmail müəllimin könülləri oxşuyur. Allah İsmail müəllimə qəni-qəni rəhmət eləsin. Ruhu bəlkə də onun ruhu indi bizim başımızın üstə dolanır. Ruhu şad olsun. Çox sağ olun. Diqqətinizə görə əlbəttə şagirdlərin ifasında sözə fikir vermək daha yaxşıdır. Əliyeva Minaya. Əliyeva Minayəti. İsmail Güllər olmayacaqda. Yanından axtarıb gəzmə həqiqət, həqiqət olmayıb olmayacaqda.
Sultan Süleymana qalmayan dünya heç kəsə qalmayacaq da. Bir gödək mənzildir, kimin saatı, bəllənir elindən tanınır zatı. Çalış ki, heç zaman etmə fəsadı, ev səni nəzərdən salmayacaq da. Uçan durnaların teli gözəldir, oxuyan bülbülün dili gözəldir. Baharın gönçəli gülü gözəldir, söz gibi solmayacaq da. Çoxları özünü öyüb gedibdir, babalar nəsihət qoyub gedibdir. İsmail güllərə deyib gedibdir, köklən bir çanaq da olmayacaq da. Çox sağ olun. Gözəl sazımla İsmail babasının İsmail babasını bir yad edəsin. Aydın mənim müəssisi. Evet. Mən də hər kəsi salamlayıram. Bilirsiniz, unutsaq, unudularıq. Biz özümüzə dəyər vermədik. Heç kimsə bizə dəyər vermədik. Bu ildə nə qədər yaradıcı insanlar yaşayıb, yaradıblar. Bunları xatırlamasaq, bunları xatırlatmasaq, onların haqqında olan bilgiləri gələcək nəsilə ötürməsək, tarix bizi bağışlamaz. Gün də ənənəvi silsilə verilişlərimizdən biridir. Çoxumuzun sevdiyimiz, müəllimimiz Elaz Saqqalı, şair İsmail Güllərə həsr olunan bir tədbirdir. Bu tədbirdə iştirak eləmək özü ilə bir şərəfdir. İsmail müəllim xalqına, vətəninə, torpağının hər daşına, hər qayasına, dağına, təpəsinə, yoluna, cığırına ürəkdən vurğun olan bir insan olur. İnsanın qəlbində torpağına o qədər sevgi olmasa, biri gözəl yana bilməzdir, biri gözəl yarada bilməzdir. Əlbəttə ki, onun ruhu, onun yaradıcılığı xalq ruhundan köklənir, sazımızdan köklənir, el sözündən köklənir. Ona görə yaradıcılığının əsasını qoşmalar, bayatlar, gəraylılar, müxəmməslər, değişmələr təşkil edir. Cavanlıq çağlarım çıxdı əlimdən, düşdü saçlarıma dən yavaş-yavaş. Görürəm, yadılar da gəlir yanıma, dən qocalayıram mən yavaş-yavaş.
düzülüb sıraya söz inciləri. Şairsən, tağlayıb düz inciləri, oxuyub öyrəndim yüz inciləri. Danışma, ucadan en yavaş yavaş. İsmail Güllərəm, yazdım, yarattım. Yarımçıq qoymadım, murada çatdım. Özümü şair tək sıraya qatdım. Çəkilir dağlardan, çən yavaş yavaş. Fikir verin şeirə. Deməli, xalq dilindən gələn ifadələrdən elə gözəl, elə ustalıqla istifadə edir ki, İsmail'lər. Şairsən tağlayıb düz inciləri. Tağlamaq nədir? Bizim xalqın dilindən gələn ifadədir. Xalqın sözünü, xalqın dilində işlənənləri xalqın şeirinə gətirir İsmail müəllim. O şeirləri, həmin bu sözlər, bu el ifadələri elə gözəl bir şirinlik qatıb ki, elə bir ləzzət qatıb ki, həqiqətən oxuduqca adam ləzzət alır. Çünki orada bizim ana dilimiz var, bizim dialektimiz var. Ədəbi dilin bütün qanunlarını posta da fərq eləməz. Yazılan da hamısı elə xalq şeir üslubunda yazılır. Xalq dilindən necə gəlirsə də, danışığımızda necə varsa da onu şeirə gətirir. Yəni xalqın sözünü özünə qaytarır. Bax bu şeirlər, bu sözlər, şeirlərdə işlətdiyi bu sözlər hamısı bizim milli sərvətimizdir, həqiqətən. Bizim uşaqlarımız oxuyub incələyəsən, o sözləri bir-bir çıxardasan, bizim uşaqlarımız o sözlərin mənasını dərk edəmirlər, onu bilmirlər. Onun hərəsi bir xəzinədir. İsmail müəllim heç bir şey yazmasa belə, deməli, Faxralının torpağı bu yerlər, dağlar şeyləri, bəsidir ki, ona heykəl qoysun, nə üçün ona heykəl qoysun. Həqiqətən həm Qaraxaç yaylağını, bizim Faxralının yaylağını, kəndin ayağından başlayıb bütün kənddəki bütün yer adlarını, hər cığırın da bir adı var burada, hər izin də bir adı var burada. Onu biz bilmirik. Bunların hamısını bizə qaytarıb, əlimizdən tutub, gəldirir yaylaqlarımızı, elimizi, obamızı, kəndimizin, Səngər, Gözəl dağı, nə bilim, Qarama, o tərəf, bu tərəf, nə varsa da hər cığırın adını, 550 yer adını yazdım, saymışam. Hər birini el içində yaymışam. Bu adlara tarix mühür vurmuşam, Faxralının torpağıdır bu yerlər. 550 yer adı nə deməkdir? Bu insanın dilində nələr cəmləşir? Həqiqətən bu insan bir xədini imiş. Nə yaxşı ki yazıb gedib, nə yaxşı ki onu qoyub gedib. Seçmişdim, bir alı salıb kəndimizin ilkini, babam salıb Tənəhlidə kürkünü, tanıyıram xalqımızın mülkünü, Faxralının torpağıdır bu yerə. Nallı qalıb Xudöyünün bağında, şişə papaq binə salıb sağında, az gəzmədim Xıralımın bağında, Faxralının torpağıdır bu yerə. Qızıl qaya, qayaların başıdır, İsmail Güllərin can sirdaşıdır. Daşları var, sanki üzüb qarşıdır, Faxralının torpağıdır yerlər. 550 bəndin hər birində bir yerin yox, bir neçə yerin adı çəkilir. Həqiqətən Allah'a olsun, ilk dəfə bu şeiri oxuyanda bunu Rəşid müəllim poema adlandırır. Amma məsələn, ədəbiyyatşünaslığın qanunlarına görə, nəzəriyyəsinə görə poema adlandıra bilməz. Bu böyük bir şeirdir, çox böyük bir şeirdir. Silsilə şeirdir. Çünki bəndlər elə bir ki, tək bəndlərdən ibarətdir. Tək bəndlərdən ibarətdir. Bu poema olanda gərək onun balaca, lirik poema da olsa belə bir süjet qədd olmalıdır. Amma istəyir, buna mən poema yox, dastan verim. Həqiqətən elimizə, günümüzə bir dastan bağlayayım. Əlbəttə ki, onun şeirləri yəqin ki, çox ümüş. Bu qaynayan çeşmənin suyu bu qədər ola bilməzdir. Gəncliyində yazdıqlarının bəlkə də əksəriyyətini itirib batırıblar, qələm alan olmuyor, yazan olmuyor. Kitabda tutuklanan şeirlərin əksəriyyəti ahıl çağlarında, müdürlük çağlarında yazdığı şeirlərdir. Vaxtımızı çox almaq istəmirəm, İsmail müəllim mənə dərs deyib. Onunla bərabər, məktəbdə bərabər işləyə bilməmişəm. Mən onda başladı işləyirdim, İsmail müəllim buradan görə bilmədim. Amma onu bir qohum kimi sevdim, bir şair kimi sevdim, bir el ağsaqqalı, bir müdürlük insan kimi, sözündən, söhbətindən doymayan bir insan kimi sevdim.
Bilmirəm, şəfa orduydu mu, xatırlayın. Söhbətim əlim qızının ad günüydü. Getmişdik tənəkliyə, onu qeyd eləməyə. Anam deydi ki, Çoban dayında dayım onun burada binələri var idi. Gedək deyir, bir qardaşımla görüşək, ana bala adladı bu tərəfə. Gedi İsmail müəllimdə. Qonaq gəlib, kötük qoyuşdayan altında oturub elə. Dayım ələyənə düşdük. Baxdım ki, bu elə mən quzuları qoyuluyor şeyin altına, mən də yanında dururam. Baxdım, onun fikri elə bizdədir, elə bir xəyalı gedib harasa da. Əl elədi, bir kötük gətirdi o yanında. Səndə də biz burada danışdıqca bu bizi burada şeirə qoşulmuş. Həmin onun şeirini yadigar qalsın da öz kitabını çap elətdirmişəm orada var. Deyir, bu qız bizim Fatmadır, qara qaşlar çatmadır. Gözəllər bəhsə düşdü, kimsə ona çatmadı. Dili balın pətəyi, dodağı gül ləçəyi, ağ çöhrəsi xallıdır, qıvırcıqdır bir çəyi. Dayısı kəsər qudunu, bol eləyər dudunu, görən razı salarım bizim bacı qızını. 5-6 bən şeir özümü topladım ki, bunu mən yaddaşımda, hafizəmdə saxlayıb, evə qədər apara bilim, bunu gedib onu yazayım, onunla bana bir yadigar qalsın. Allah qəni-qəni rəhmət eləsin. Amin. Verilişimizin vaxtı biraz dardır, iştirakçılar çoxdur, teşekkür edirəm, şairəsə də dinlədiyim üçün. Sağ olun. Bərdər Rəhimov, Baytal İsmailov. Ha? İsmail var. İsmail var. İsmail var. Xeyr yox. Bayral xalqının mərd oğulları, olubdur hər zaman eldə söylənir. Hərəsi bir işdə hünər göstərir, görənlər danışır, dildə söylənir. Dəri soyunun səsi çıldırdan belə, hər yerdə hər zaman ad alıb belə. Çəkiblər sınağa sınmayıb belə, görənlər danışır, eldə söylənir. Musanın gülləsi çıxmazmış boşa, Abbasla birləş batarmış boşa. Qara namaz bənzərmiş alıcı quşa, görənlər danışır, eldə söylənir. Qumara meydanı təkcə alarmış, oyunda güləşlər mərcin alarmış. Gələn qonaq əfəndiylə qalarmış, görənlər danışır, eldə söylənir. Yolçu Rüstəm dəliyib ah verdi, Nəbi Əlləz oğluna kim cavab verdi? Novruz bayramalı atmaqda birdir, görənlər danışır, eldə söylənir. Molla oruç olub ağır zəhimli, kasıblara, yoxsullara rəhimli. Şəriət elində ən dərin təbliğ, görənlər danışır, eldə söylənir. Nəbinin sinəsi qaynayıb coşur, aşıqlar bağlayıb dastanlar qoşur. Hasanın səsi də dillərə düşür, görənlər danışır, eldə söylənir. Quraba Veysala tutan olmayıb, dündə atlasaya tutan olmayıb. Bəlfətdə aybadı tutan olmayıb, görənlər danışır, eldə söylənir. Molla qurban səbəb olur qulağa, əl tutmaqda özü çıxıb qabağa. Hörmət edib elə gələn qonağa, görənlər danışır, eldə söylənir. İsmail Güllərəm yaram aldı, keçən tarixləri mən yada saldım. Deməyin mövzunu haradan aldı, xalq öz danışır, eldə söylənir. Xalq öz danışır. Sağ olun. Torpağınızı almışsınız İsmail var. Sağ olun. İsmail Güllərin Şöyle bir kitap var versen. tədbirinə yarışan böyüklü, küçüklü tamaşaçıları təbrik edirəm, onlara minnətdarlığımı bildirirəm ki, nə yaxşı ki, gəliblər. Bu el şairimizin yaradıcılığı ilə onlar da tanış olacaqlar. Həmkarlarım İsmail müəllim haqqında danışdılar, onun ümumi yaradıcılığına toxundular. Mən onu bir də təkrar etmək istəmirəm. İsmail müəllim mənim sinif rəhbəri olubdur. Onun başında 4-5 sinifdə yəqin oxuyaraq şəkil çəkdirmişdik. Balaca, yolmaq kiçək qızlar. O şəkili də bəlkə indi mən Facebook'a atacağım ilə paylaşımdan sonra bir xatirə kimi ona da orada baxarsınız. İsmail müəllimin elə bir günənki səsini mən deyirdim, heç vaxt səs sala bilmərəm. Səslər içində onun həmişə səsi bizə doğma əziz idi. Öz də
Atam evində də bilirsiniz ki, o bizim yaxın qonşumuzdur. Həmişə şeirlərini gəlirdi, onu bizdə söyləyirdi. Biz onun şeirləri ilə bəhrələnirdi. Mənim özüm də o vaxtda məndə də həvəs yaranmışdı. Şeirlər yazırdım, İsmail müəllimə oxuyurdum. O da şeirin janrı, xüsusiyyəti qafiyələməsi haqqında mənə düzgün bir məlumat verirdi, məni öyrədirdi. İsmail müəllim haqqında mən bir xatirə danışacağım ki, o xatirəni mənim cavanlıq vaxtında İsmail müəllimlə bizim ən yaxın bir yerdə olan xatirəmizdir. 1970-ci ildə mən orta məktəbi qurtardım, kəndə qayıdıb gəldim. İmtahandan çıxmışam, özüm də arıq bir, cılız bir qız idi. Nəysə elə atam, anam belə baxdı, dedilər, ay ola, niyə bu hala düşübsən? Dedim, dövlət imtahanı verib gəlmişəm, 4 imtahan, özü də yayın istisi, nə həsabımıza gəlir. Bir də İsmail müəllim də bizdəydi, deydi ki, mən şükürü deydi, Yesenduğa aparacam, həkim deydi, oraya məsləhət görübdü. Leyli də dedi, gedəcək başım. Atam dedi ki, ay İsmail, öyle selamlarla sizden geçtim, orada da kurudum o şehirde, biraz dincəlsin. Ben de onların yanına saldım, mesela de bunlarla gittim. İsmail müəllimin canı sağ olsun, Allah rəhmət eyləsin. O vaxtı təkcə biz o şəhərdə qalmadı. O elektrika işləyir, Slavotskiya, Orçanaketsiya, belə yaxın şəhərlərə də o aparıb bizi hərləyirdi ki, gəlmişkən bu yerləri də gəzək dolanaq, gedək yoluyla da tanış olaq. Şükür, onda 6 yaşı var idi. Ona həkim pəhriz xörəklər buyurmuşdu, yəni hər xörəyi deyirdi, verməyim, biraz səhətində problem var. Mən ona bazarlıq eləyirdi, ayrıca xörək pişirirdi. Şükürün nə yeyirsə də o xörəkləri Leyli xalamda da onun nazını çəkirdi. Bir yerdə gəzib, axşam səhər olanda o şəhərdə gəzib fərlənirdik. Həmən yayı İsmail müəllim çox belə yaxşı xatırlayıb, yadında sən demə, saxlayıbmış. Deyir ki, mən onlarla getmədim. Mənim yerimə bir ayrı kənddən bir qız da var idi, adını çəkmirəm. O da onlarla həmən yerə, şəhərə bərabər gediblərmiş. Bir də mənə poçla bir məktub gəldi. O məktubu ilə mən öz arxivimdə saxlayıram, indi gəz vaxtlarını tapanmadım. Gördüm İsmail müəllim Şükürün dili ilə mənə bir şeir yazıbdı. O şeiri oxumaq istəyirəm. Ay Səlmi, səninlə gəzdirim yerdə, indi də bir ayrı qızla gəzirəm. Baxıram dağların zirvələrinə, çiçəkli çəmənli düzlə gəzirəm. Nə qədər baxıram, doymayır gözüm, deməklə qurtarmaz söhbətim sözüm. Desənsiz burada mən necə dözüm, getdiyin yerlərdə bizlə gəzirəm. Sanlı günlərimi sayıb gələrəm, dərmanlı sulardan doyub gələrəm, dərdimi burada qoyub gələrəm, dodağı nəğməli sözlə gəzirəm. Yesenduq şəhərinin bir bucağında, mən şükür güllərəm gül bucağında, Vladivostokun lap uzağında, sanıram yenə də sizlə gəzirəm. Deməli, 28-i 7-ci ay 1977-ci il Yesenduq şəhəri. Bu məktubu mən də oxudum, biraz da kövrəldi. Dedim, yox, buna mən elə belə adi bir cavab yazmayacağım. Götürdüm, mən də ona belə bir şey yazdım. İsmail Güllərin məktubuna cavab. Aldım məktubunu İsmail Güllər,
Şükürün deyirlər, siz nələr söylər. Ona de dilini özünə qoysun. Nişanlım eşidib görünə qan eylər. Keçən il birlikdə gəzib dolaşdıq. Hər güldən çiçəkdən bir söhbət açdıq. Hey, bu il sizdən uzaqlaşdıq. O yerlərdən ötürü ürəyim döyünər. Pəhriz xörəklərdən şükür qaçardı. Nişanlısı ayrı süfrə açardı. Sevinci şükürün aşıb daşardı. Bəs indi sizlərə kim qulluq eylər? Şükür məndən ayrı gəzib dolansın. Qoy eşqimlə yatıb səhər oyansın. İstər nişanlımın əlindən alsın. Mən onu deyərəm, o görüm neylə. Onda da mən elə təzə nişanlamışdım. Sonra bunlar da bərabər oraya gəzməyə getdi. İsmail müəllim mənə həmişə deyirdi ki, kəş Şükürün də sənin kimi bir nişanlısı olaydı. Şükürün lazım çəkərdi, onun törəklərini belə bişirərdi. Şükür də mən elə nişanlım deyirdi, indi başa düşmürdü da. Mən də bu məktubu deməli, Şükürün burada demişəm ki, istər nişanlımın əlindən alsın, mən onu deyərəm, o görüm neylər. Yəni, yaşında bir uşağım, könlümü də bax belə almışdım. Allah rəhmət eyləsin yerim. Amin. Cənnət olsun. Amin. Onu sevənlər sağ olsunlar, övladları. Sağ olun Gülnare balamız. Ha? Gülnare, aha. Gəlin, ev yox 10-cu sinif şagirdləri qoy birlikdə. Gəlin. Çıxarmı yadından bir can yenə, qonaq gəldi, vurğun oldu bu yerdə. Sevimli şairin xoş görüşünə, axar sular durğun oldu bu yerdə. Hey baxıb bu kəndin sehrinə daldı, o gözəl dağından bir ilham aldı. Hacı Nəsir söz oxudu, saz çaldı, ürək coşub qarğın oldu bu yerdə. Soruşdu bu kəndin keçmişlərini, tam ustad bəllədi şair nəbini. Sözlərindən dərin bildi təbini, söz kisəsi dolğun oldu bu yerdə. Faxrallar aşıqbazdır əzəldən, onlar doymur heç şeirdən, qəzəldən, söhbət açır qız gəlindən gözəldən. Şair qəlbi çılğın oldu bu yerdə. İsmail Güllərəm gördüm maşında, yanında yoldaşlar vardı başında. Təhməz bulağında, can sirdaşında, o vaxtları yorğun oldu bu yerdə. Şair vurğun qonaq oldu bu yerdə. Ayağım yer tutdurandan bəri doyunca gəzmişəm səndə adağlar. O daşlı gəzləkdən, qızıl qayadan baxmışam uzaqdan kəndə adağlar. Baharda binəmiz kərəmin yalı, göyərək sancardı, qovardı malı. İlişib kollara anamın şalı, bunu qalıbdı xatirəm məndə adağlar. Hər ağac altında dincil almışam, qayalar başında tütək çalmışam. İsmail Güllərəm məftun olmuşam, bunu bilirsənmi sən də adağlar. Gecə gündüz rəqəm kimi biçirsən, nə qədər az gözsən, doymursan dünya. Yaranan insanlar yaşamaq istər, alırsan canını, qoymursan dünya. Qılıncını hər tərəfə çalırsan, yaşayan canlara lərzə salırsan. Harada şüvən olsa ilham alırsan, harada şüvən olsa ilham alırsan. Heç kəsin qəlbinə uymursan dünya. Çıxarıb sıradan bir-bir atırsan, de kim gümüşlərin kimə satırsan. Sayını bilmirsən, xahişə qatırsan, bir alıb sayğacı saymırsan dünya. İsmail Güllərəm yoxdur inamım, belə zülümkarsan, varmı vicdanın? Qolun qüvvətlidir, tab etməz canım, canlını çətirə saymırsan dünya. Aşık qardaş. Bu iş oldu. Əzzinəm peşəm var, 5 qulunda pişəm var. Bu da 9 uşaq oynadı mənim, hərdən keyfdən düşən var. Bunun da keyfini yapmasan alınmaz. Bir daha İsmail müəllimə Allah rəhmət eyləsin. Yəni, ilk öncə Mehmet qardaşım gözəl vurguladı ki, İsmail müəllim nəinki el şairi, elimizə, Fəxrəli elinə
bir ensiklopediya kitabını yazıb qoyub gedir. Bəli. Fahranlının torpağıdır bu yerler 210 bənd şeirdən ibarət olan hər qayasına, hər daşına, torçlasına kimi vurğuluyub. İndi burada şeirlər çoxdur. İndi onu burada söyləmək üçün gərək səhərə kimi bizə vaxt lazımdır. Onu bilirəm, Haçaqayadan başlayıb. Haçaqaya, Suluqəzək, Çağdağı, Fahranlının torpağıdır bu yerlər. 7 qardaş burada Cəlal yatağı, Fahranlının torpağıdır bu yerlər. Allah bir daha İsmail müəllimə rəhmət eyləsin və sizlərə can sağlayın. Gəzmişəm doyunca səndə yadaqlar, Küləndə bir gecə çöldə qalmışam, Azmışam dumanda çəndə yadaqlar. Qurtlar da quzuma hücum etdilər, Apara bilməyib bomboş getdilər. Hay haray eylədim gözdən etdilər, Vallahi mən 14 yaşıydım onda adaqlar.
günlər, çovğuna borana düşdüyü günlər, qalıbdı xatirə, məndə adalar. Bir daha İsmail müəllim Allah rəhmət eylesin. Bizə alim balamız Meşə bəyi. Görüşlər qarış-qarış, bəndə saldı meşə bəyi. Çöldən qovur, vay qaranı, kəndə saldı meşə bəyi. Hər dərədə durub biri, kola gedən dönür geri. Dağda, daşda çəpərləri, gerində saldı meşə bəyi. Əlindən gəlmiş iksara, Gül İsmail kürsün hara. Yol olmayan saf dağlara, yolda saldı meşə bəyi. Kiremlərin məktəbi şagirdi Əli Göyşov. Yer tutub, qıratdan bəri, doyunca gəlmişəm səndən anladım. O daşlı gəzəkdən, qızıl qayadan, baxmışam uzaqdan, kəmdən anladım. Baharda günəmiz sərənin yalır, böylək sığıncadır, ovar mınadır. Gülüşür kollarına, anamın şalı, qalıb yuxarıda, məndən ağlar. Hər ağac altında zeytin olmuşam, qayalar başında tüfək çalmışam. İsmail güllərəm, məhdud olmuşam, bunu bilirsən, məndə ağlar. Buyur söhbətim mənim, ha? Hacım, aşk qardaş parmaqlarım var olsun. Eri günü yarasına aşıqdır, sədan üstün ülkələrə car olsun. Aşkımız cavan bir kamını alsın, hayat görmü bir aşk qocalsın. Arzum budur ki, dünya ucalsın, eğilməsin yaradanı yar olsun. Burası bir müəllimin sözü rəhmətli. Allah rəhmət eyləsin, elə buyur. Söhbətim mənim, hə. Böyle salam da devam eylesin. Şurada var, söhbətim mənim. Allah rəhmət eyləsin Sümeyyə müəllimə, Sümeyyə Güllərə. Onun haqqında çox danışmaq olar. Sümeyyə müəllim daha da ki, onun saxladan olub. Ölümün vaxtına kimi də burada yaşayıb, çətin vaxtları olsan, güməşçi o vaxtı, hamımız bilir, güməşçi çətin vaxt demiş, görüm onu çətin deyilmiş. Çoğanlıq edib, sonra da gəlib də məktəbdə oxuyub, ondan sonra müharibə döyülüb, yarımdan əvvəli ümumiyyətcə çətin olsa, döyülər çətin olur. Sümeyyə müəllimin bəndiyi çoxdan Güllər Pərsi kimi deyir, mən Şahin əvi kimi desək, bu son vaxtları yaşayırsa, o kimlərdən o bizə dərs deyirdi. Biz elə özümüz hamımız onu görmüşsə, özümüzə də dərs deyir, nurani adam idi, yəni onun gələ adı hər yerdə yəni yaxşı sözləri, söhbətləri aşqaran dilinə də düşmür. Bunu da hamımız oxumuşuq. Bunu bax, bu ikinci kitabı çıxmaqda mən həm də ona görə sevirəm ki, bir də söhbətmiş ki, da bu həmən kitabdır da. Bu kitab həmən kitab olmana baxmayaraq, adı da belə, ikisi də belində. İndi özü yaşasıydı, bəlkə də onun nə qədər kitabları çıxmış, çapdan çıxmışdır. Burada bir iş də var ki, deməli o bir külliyi, yəni körlər Rus hərflərdə, onu biz oxuduq. Amma o cavan fakaleriyalar, bunu oxumaqda yəni daha davam edir. Bunlar oxuyamırlar. Onlar bunu oxuya bilməyəcəklər. Yəni bax, Allah qoymuş günü canlı sağ edilsin. Gələcəyə günü güzələn yaxşı olsun. Sümeyyə müəllim bu Fahranın torpağıdır, bu yerlər adlı kitabını oxuyanda dərinə də fikir verəndə hər şeylə elə bil ki, adamın özünə yol göstərir. Əvvəlki də onun bax o bəyəm dedik. Yar, yamaç, kol, kos, bulaq, yataq yerləri, yəni mən dağı, təpəsi, bütün hamısını indi elə adam bu olar, çölər zad eləndə, o sadir o yerlər adam yadına düşür. İstərsiniz adam ilə hamımız bilirsə, bax bu şiirlər, hər dağı təpkiyə 550 adlı, 210 da bənddir. Ondan bitər, bir 50'yə qədər də 50 də dağlarımıza yazılır. Ondan sonra
bu Fahranın torpağıdır bu yere, bu atların hem de bayat formasında da bak, bunların atları. Evet, bak, deməli 51-52 bənddə bayat formasında da bu şeylər. Allah ona rəhmət eləsin. Bak, bu cavan Pakalyalarda bu hem gəldək, bu elə güzlər pərəsti, bak, bu kızlarımız, balalarımız, cavan Pakalyalar, Simey mənim kimi, Güller Pərs kimi, bak, o Quran meselesi zorlusun, burada yazsınlar. Deyərimdə, bax, bunları oxuduqca, adamla andosuna elə bilirsən ki, sənə şübhət edir. Özü Simey mənim hər gördüyümdə yazıyırmış, elə bir şey. Onun yanına bir kuş uçanda, o sadına bir şey yazmağa başarıyırmış. Dördüdə də bir şey yazıb da, bu da nə yazıb, ona vaxtdan qaldı. Ölkəmiz qalsı darlıq içində, güzələr, yaxşı gün gələr inşallah. Elə bir ki, bu adamda bu irəli görəlik də var. Müasirlik var. Bəli. Ona görə ki, mən deyim, bu özünün çətinlikdən gəlsin bəli. Yəni, dövr düzələ gəldikcə, bundan da yaxşı gün gələcək. Ölkəmiz qalıb darlıq içində, güzələr yaxşı gün gələr, inşallah. Ölənlər görürsə o günü görməz, qalanlar o günü görər, inşallah. Kimi oğru olur, kimi talancı, kimi saskın olur, kimi yalancı. Eldən elə çoxalıqlı ulancı, Hüseynət qaraqlı bulaq, inşallah. Gəl elə hangisəsə bir paralım. İsmail Güllərəm çaşıb qalmışam, keçmişi indi yada salmışam. Söz tapa bilmirəm, qocalmışam. Ağlayanlar bir gün gülər, inşallah. Bak, bu bizim bu dövrü, elə ki, bu boyda irəli görənliyi var. Allah ona rəhmət eləsin. Ay Temran, ay Temran. Ay, mən 30 il bundan qabaq yardımdadır Xəmmətlidə heyvan kəsici işliyimiz. Onda sən Güllər İsmail'lə şeir verdin, bəlkə indi birini deyərsən. Özdə dostlarıma xalq olurdular da. Rəhmət eləsin, İsmail daima yeri cənnət məkan olsun. O vaxtı məsul oğlu isə kişi gələndə İsmail daim təhməzdə dediyi söz deyəcəm. Ay sağ ol. Deyir ki, Asmer qardaş deyir, sabah mən Türkə gedəcəm deyir. Bu ayrılığa bir söz deyir. İsmail deyir ki, nə müddətdir hasrətini çəkir. Kür səni gözümü aybətər. Düşmüşəm qürbət elə xeyli zamanda burada doğulmuşam özümü aybətər. Gəldim torpağını, gəldim daşını, çıxıb seyr elədim dağlar başını. Təhməz olmadı, qulaş başını. Dağsı bu yerlərdə özümü aybətər. İsə dəşləmini salmadı zərdən. İxtiyarım olsa getmərəm bu yerdən. Ürəyim istəmir ailəsindən. Get buraya ayaqlarım dizim aydın. O isə daimətini deyim. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Bir qala böyükü günü nə qədər fahralı yaşayır, bir qala adına yaşayacaq. İnşallah. Yeri cənnət məkan olsun. Sağ ol, sağ ol. Buyur. Sazı niye koydun? Ben gözlüğüm güzel. Sazı götürdüm güzel. Hem çıkışlı yerle hem sazı. Allah İsmail müəllimə rəhmət eləsin. Mən 4-cü sinifdə bu qənsənin altında mənim müəllimim oldu. Müəllim kimi gözəl bir müəllim, insan kimi gözəl bir insan. O kişinin üzündə bir peyğəmbər sifəti var idi. O uşaqla o şəkildə rəftar edirdi ki, da uşaq utandığından mütləq müəllimin dərsini hazır edir. Və sonradan da elə oldu ki, həm burada qonşuydu, həm biraz İsmail müəllim yuxarıda bir ev tikmişdi, orada qaldı. Hər axşam gəlirdi, atamla otururdular, şirin söhbət edirlər, şeirdən, sazdan, sözdən. Mən də şeiri həzat çoxdur, sinəmdə də çoxdur, amma Fahrim Sərnaz müəllim özündə çəkdi. Mən də öz nənəmə dediyi şeirdən.
Safalı yaylanı sonra kəhli. Necə də əhvalım, mehriban bacım. Eşidirəm yaylanın boranını keçir, bezmi havasından döz dayanmaz. Əzəldən öyrənib çərçinin qızı, şütməz onun dağların buzu. Şüyəndə kəsin bir əmlik buzu, daha geri gəlməz, bu devranmaz. Hoş olur dəyələr qatar düşəndə. İsmail abi gəzmişəm bir zaman mənlə. Olca dağlarda, yaşıl çənəndə hər otundan olur bir dərman vardır. Bir də yenə nənəmə dediyi sözdən bir parça deyim, hamısını demək olmaz. Babaş qızı Bədoy atı minibdi. Yaraqlanıb çərçi qızını tapıb. Hər ikisi nişan qoyub atıbdı. Bahranın torpağı bu yerdə. Mən nənəmdir babası qızı. Bilirəm. Bəlbəlimin nənəsi. Elə bizə yaz mənəmiş. Biz dedik bir mahnı da oxu demədik. Valla mənim səsim batıb. Səsi batıb. Fahralı oğlu götürməyibsən ki, Lahac oğlu götürürsən. Özünü çıxarıbsan. Canlar. Gözəl qardaşımız, Əhməd qardaşımız, bizim daimi izləyicimiz, dinləyicimiz. Yəqin ki, sən ürəyin dolu olar. Müəllimin olmuş, gəl. Gəl, müəllimin olmuş. Köyrəlmə. Bu söz sırdarlarının qarşısında... Hayır, yox, Allah eləsin. Bana heç yer qalmır. Heç bu boyda dərini də etiraf edeyim ki, bilmədim. Xəritə yazmış bir insan. Gözəl müəllim, gözəl ixtisas saqqalı. Bu dəqiqə yığıram səni çəkmişdəyim bir dəqiqə. Üzündən nur yağırdı İsmail müəllimin. Vallahi. İndi mən elə artıq nə deyim, biraz da aşıqlara yer verək, aşıq sahib olduqsa biz buradayıq. Amma burada olmayan nə qədər adamları kövrəldirəcəkdir. Sizin bugünkü verilişiniz. Söylü de yakın dayısıdır, qohumudur. Əlini Allah'ın Elə mi? Olar. Olar. Söyle kardeşim gelsin. Kaşır meclise gider ben tıklayı araba gördükleri İspozan dille durdu. Söz değil Şimdi Yumorist'te söhbətlər eləyir, hani başına Mən bir balaca da istəyirəm, biraz haşiyədən qırağa çıxaq. Çıx, buyur. O, heç vaxt bir məclisdə özünü öyrənlərdən olmamışam. Və Cəlal qardaşım dedi, gəl burada otur, ancaq seyruna getdim, mamam oğlunun birində oturdum. Həmişə sakit yedərə çəkilən bir insanam. Amma bu yerdə deyə bilərəm ki, Bayisi oğlu sinəsində saççalı oxuyan dayısı ki, gəlmə deməyəcəm. Yəni, az da olsa, sağ olsun, har olsun. Nəyim varsa da, köküm də, köməncim də, südüm də, dil qabiliyyətim də heç olmasa onun dayısından Özün sakit yer axtarsan da, sazının səsi ucadan gəlir. Ona görə hər məclisdə mən əmi dayıların sağlığına içəndə dayıları daha da çox tərifləyirəm. Bilirəm. Bir il yarım o yer Qızılbulaqda
Qaldı gəncliyim çiçəkli dağda, sənin hünərinlə qışın qışlaqda, yaylaqda keçərdi günüm ay dayı. Mana öğüt verib, ağıl verərdin, mana şeir verib, nağıl verərdin, mana şəkər verib, noğul verərdim, olardı cibində. Payım ay dayım, Allah dayıları qorusun. Amin. Enişli, yoxşu yollar keçmişəm. Durna gözlü qulaqlardan içmişəm. Ürəyim yorula, çiçəkli yamaçlar, şən mənzərələr, İsmail güllər amayır sana gəl, zəifdən işıqdan, gözlərim qalar. Var ol. Nə yaxşı biz fəxralıyıq, nə yaxşı bizim güllər pərimiz olur.
Güllər pərimizdən mayalanan gözəl şairlərimiz olub. Söz Güllər nəslindir. Buyurun, Ayvan, yəqin. Onda sözü verək Gül balasına. Lap yaxın qonşum, özümün dayı. Gəlin görək. Mən haqqını bilmirəm, nələrdə soruşdum, yenə yadımda qalmaz. Deyil, müəllim buna deyilmiş ki, Güllər İsmailinə şeirdə və dərs oxumur. Tam deyildi. Nasıl müəllim deyildi? Adını bilmirəm, Eldan Ayətdir. Sayət müəllim. Buyur ay. Mən əvvəla hamınızı salamlayıram. Bu təşkilatın yaradıcısından çox minnətdaram ki, belə indiki nəsillərə, cavanlara bildiriblər ki, Baxralımızın gözəl şairləri, aşıqları iz boyub getmişdir. Doğrudan da bəli, hamının vurladığı kimi, mənim atam 1914-cü ildə Borçalı mahalının Bornis rayonunun Baxralı kəndində aradan olubdur. 37-ci ildə Borçalı Türk Universitetinə daxil olmuşdur. Oranı bitirdikdən sonra Şahbuzlu Orta Məktəbində müəllim təyin edilmişdir. 1942-ci ildə İkinci Dünya Müharibəsində cəbhəyə yola düşmüşdür. Cəbhədən geri qayıtdıqdan sonra Tbilisi Azərbaycan Dil Fakültəsinə daxil olunmuşdur. Oranı bitirdikdən sonra təqaüdə çıxana kimi Baxralı Orta Məktəbində müəllim işləmişdir. Atam 5 evlad atasıdır. Atam 2002-ci ildə vəfat etmişdir. Atamın 2 kitabı nəşhal hazırda çap edilmişdir. Gerdə qalan şeirləri çap edilmək üzrədir. İnşallah. Atam Baxralı elinə, bəli hamının vurguladığı kimi Baxralı torpağına bir tarix qoyub getmişdir. Belə bir tarix ki, o Baxralı torpağının 550 addan ibarət olduğunu şeiri ilə elinə gününə çatdırmışdır. Baxralının torpağıdır bu illər, şeiri 550 kupletdən ibarətdir. Onlardan birisini deyə bilərəm. Haçaqaya Sulu Gəzdə Kiçal dağı, Baxralının torpağıdır bu illər. Xurdacala 7 qardaş məkanı, Baxralının torpağıdır bu illər. Gillik burun, Dələverin dərəsi, Üç təpədir kəndimizin bərəsi, Göylərində bulutların nərəsi, Baxralının torpağıdır bu illər. Qızıl qaya, qayaların başıdır, İsmail güllərin can sirdaşıdır. Daşları var, sanki üzüb qaşıdır, Baxralının torpağıdır bu illər. Mən uşaqkən mənə bir şeir yazmışdı. Uşaqkən hələ 5 yaşım var idi. Hər gün deyirdim, məktəbə gedim, məktəbə gedim. Mənim yaşım çatmır, hər gün ağlayırdım. Sonra nəhayət bir il keçdi, nəhayət mənim oldu 6 yaşım, mən məktəbə getdim. Məndən geri qadını soruşdu ki, harada oturdum, mən geridə oturdurmuşdular. Mən də dedim, mən geridə oturdurdular, irəli görə bilmirəm, dərsi başa düşmürəm. O mənim əlimə bir şeir yazdı, yolladı. Mən də hələ işlə bilmirəm. Apardım, mən Qəhrə müəllimin əlinə verdim. Hasan gəl Qəhrə var. Onlar da belə, bu Aybəz Hasanın Qəhrə var. O da belə oxurdu, müəllimlər hamısı baxdılar, gülüşdülər. Evə gəldim, mənə dedi, nə dedilər, dedi, bir işini hamısı da oxudular, gülüşdülər. Dedi, heç nə. Şeirim belədir. Müəllim, bu qız kimindir? Müəllimin balası. Evdə dəcəllik edir, hey deyinir maması. Şirin olur son beşik, Xalidə də şirindir. Tələsirdi məktəbə, zəhlə tökür bir ildir. İndi çatıbdır yaşı, dərsdə olmasın naşı. Elə yerdə oturdun, pis olmasın yoldaşı. Boyu balacadır bu, qoy irəldə otursun. Deyiləni anlasın, tez üstünə götürsün. Bir də onu deyim ki, səhər yeməmiş gedir. Deyir keçibdi vaxtı, əlini yumamış gedir. İndi onu sal başa, bir də belə etməsin. O məktəbə gedəndə çay içməmiş getməsin. Xələnin naxışları, şirindir baxışları. Kim deyir ki sarıdır, qapqaradır qaşları. Çoxlu şeirlər bilir, cəhd eləyib deməyə. Ha vaxt deyə bilməsə, bacısı gələr köməyə. Bir də atam axırıncı şeirini o elindən günündən ayrılmağı üçün bir şeir yazmışdı. Bir gün olar köçüm gedər dünyadan, söylənər dillərdə sözlərim qalar. Səfalı yurtlarda binə yerlərim,
Gediklər başında izlərim qalar. Yay ayları, yaylaqlara köçmüşəm. Genişli, yoxuşlu yollar keçmişəm. Durna gözlü bulaqlardan içmişəm. Ürəyim yorular, dizlərim qalar. Oğlağım olubdur dağlar, dərələr, çiçəkli yamaçlar, şən mənzərələr. İsmail güllərəm, ayrılsam əgər, elimin dilində sözlərim qalar. Çox sağ olun. İndi uşağa elə şeir yazma, az-az adam yazar. Əsl şeir düşəsin, tamam düşəsin. Bir də Allah rəhmət eyləsin. Ümidvaram ki, Allah keçmiş üstadlarımıza rəhmət eylesin. Allah sizlərə də can sağlıq versin ki, bu təşkilatı qurdunuz, yaratdınız. Mənim atam hamıdır dedi, mənə deməyə ehtiyac qalmadı. Özü kimi adlı sanlı, istedadlı müəllim olubdu. Nə bilim, nə deyim, özündən demirdi o həmişə sözü, istədiklərinin içindən gələni, yolda dosta o sözü deyirdi. Həmişə deyirdi ki, bir benimle yolda dedi, rastlaşdı, dedi ki, ay sevgilərim, nə tərsiniz? Dedim, deyib Allah, mən yaxşıyamsa, amma mən səni tanımadım, mən qocalmışam. Elə də dedim, gələni gedəni seçə bilmirəm, günah məndə deyil, qocalıqdadır. Astaca gedirəm, qaça bilmirəm, günah məndə deyil, qocalıqdadır. Qulağım yaxşıdır, gözlərim zəif, həyat hökmü verib, dərdimi əyib. Səbəbi 80'dir, babalar deyib, günah məndə deyil, qocalıqdadır. Nə deyim, Allah sizə də can sağlığı versin. Sağ olun. Gəlin, başına, Ayaz müəllim gedirək. Allah oğlunun da canını sağ eləsin. Allah imkan versin, başqa sözlərin də hamısını verəcək kitaba çəkir. Amin, amin, amin. Allah gənc şairimiz. Bu İsmail müəllimin kitabı yoxdur, bu təzə kitabdan bir Qəzəl xanımız, gənc şairimiz. Başqa çap olub, Oxu görək. Bir dəqiqə təşəkkür edirəm. İnşallah bir qəzəl. Dünyanı sevənlər qalar dünyasız bir gün. Dünyanı sevənlər qalar dünyasız bir gün. Yaxşı iş tutanlar qalmaz mükafatsız bir gün. Tarixə nəzər salsan, bir kəsdən yoxdur xəbər. Gün haqqdır ölüm, gedərsən xəbərsiz bir gün. Dünya Süleymanı dar qəbrə qoyub əli boş. Nə xeyri yığasan dövlət varı, etsə faydasız bir gün. Yaxşılıq edən insanın yolu daim işıqlanar. Haqq qoymaz əsla onu çarəsiz, əməlsiz bir gün. Dünya fanidir ayaz, gəh deylə arif olsən, zənn etmə etdiklərin qalar, sorğu sualsız bir gün.